Bugün Milli Məclisin növbəti plenar iclası keçirilib. İlk olaraq parlament üzvləri 26 iyun Silahlı Qüvvələr Günü münasibəti ilə Ali Başkomandan İlham Əliyevi təbrik ediblər. Daha sonra iclasda müxtəlif mövzuların müzakirəsi aparılıb. Azərbaycana gediş-gəlişdə biletlərin baha qiyməti olması, məhkəmə sistemində olan problemlər isə diqqət çəkən əsas mövzulardan olub. Ətraflı Xəyali Əzizin reportajında. Hər gün yüzlərlə insan yazır ki, Azərbaycana gəlmək istəyir, amma biletlər əksər ölkələrlə müqayisədə qat-qat bahadır. Deputat Qənirə Paşayeva düşünür ki, biletlərin baha olması ölkədən və ya ölkəyə səfər edənlərin qabağını kəsir. Azərbaycandan da Türkiyə gedənlər sadəcə gəzmək üçün getmir. Bizim yüzlərlə tələbəmiz təhsil alır və onların təhsili bizim üçün çox vacibdir. Xəstə insanlarımız var, təcili olaraq getmək məcburiyyətindədirlər. Ona görə biz xahiş edirik bu qiymətlərə baxılsın. Yəni bu qiymətlər Azərbaycan və Türkiyə arasında gediş-gəlişin artması sadəcə turizm üçün önəmli deyil. Bu təhsil gənclərimizin təhsili var. İnsanlarımızın bir-birini daha yaxından bilməsi, tanımasına ehtiyac var. Ona görə mən Azalı buradan çağırış edirəm, müvafiq qurumlara da bu qiymətlərə baxılsın və bunların əlçatan edilməsi üçün addımlar atılsın. İclasda məhkəmə sistemində olan problemlər də tənqid edildi. Xüsusilə məhkəmə qərarlarının şəxsi maraqlara uyğun verilməsi insan hüquqlarının ciddi pozulması kimi qiymətləndirildi. Əksər hallarda şəxsi marağı olmasa heç kim həqiqəti üzə çıxarmaq istəmir. Ancaq şəxsi maraq, özü üçün nəsə olacaqsa o zaman həqiqəti üzə çıxarmaq istəyər. Hansı həqiqəti onu da araşdırmaq lazımdır. Bu dırnaq içərisindədir, yoxsa dırnaqdan kənar. Qərarlar verilir, icrası yerinə yetirilmir. Əgər bu qərar varsa, niyə yerinə yetirilmir? Yeri gəlmişkən, bundan sonra məhkəmələrə verilən iddia ərizələri və bütün növ şikayətlər üzrə büdcə təşkilatları və bələdiyyələr dövlət rüsumu ödəməkdən azad edilir. Qanuna dəyişikliyi layihəsi Milli Məclisin müzakirəsindən sonra səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edildi. Dəyişikliklə qanuna yeni maddə də əlavə edilir. Əlavəyə görə, özəl məhkəmə eksperti qismində fəaliyyət göstərmək üçün şəhadətnamənin verilməsinə görə 100 manat dövlət rüsumu müəyyən olunur. Xəyali Əziz, Rüfət Əliyev, ITV Xəbər.